Yəni, başlayın. Əziz kətçəm hansını, əziz elim, Hüvam. Mən bayaqları söhbət əsasında dedim, elin o başı, bu başı yoxdur. İstər Sarkanlı kəndi, istər Cəfəri kəndi, onları bir-birinə bağlayan tellər dərdindir. Həm qohumlu, istər daha doğrusu Ağaməmmətli kəndi, yəni qohum, əqrəbə, dost, tanış, tələbə yoldaşı, hamı birbirindən bu və ya digər formada təmasda olmuş. Mənim adım Fəyyazdır, familiyam Quliyevdir, atamın adı Əbdidir. 15 oktyabr 1960-cı ildə İmişli rayonu Sarkanlı kəndində anadan olmuşam. Deməli, orta məktəb bitirdikdən sonra hər bir xidmətdə olmuşam. 5 il müddətinə yaxın kolxozda çalışmışam. Həm hüquq fakültəsində, ki, dövlət universitetində hüquq fakültəsində hazırlıq şöbəsi, sonra əyani olaraq 83-88-ci ildə Bakı Dövlət Universitetinin hüquq fakültəsində təhsil almışam. Həmin illər təyinatla prokurorluq onlarına 1988-ci ildə qəbul olunmuşam. Deməli, Sabirabad, Leri, Biləsi var, Saatlı rayonlarında prokurorluqlarında müstəntiq. 96-2001-ci ildə Cəbrayıl rayonunun prokuroru müddəti vəzifəsində işləmişəm. Bu, konstitusiya müddəti bir prokuror 5 il müddətinə təyin olunub. Bundan sonra mən 2002-2007-ci ildə Beyləqan rayon prokurorluğunda böyük müstəntiq vəzifəsində işləmişəm. 2007-dən təqaüdə çıxana dək, 2015-ci ilə dək deməli, dövlət tamlı müdafiəsi üzrə idarədə prokuror vəzifəsində çalışmışam. Hazırda işsizəm. Hazırda işsizəm. Əvvəllər isə yəni, təqaüdə çıxdıqdan sonra MKT İstihsalat Komissiya MNC-də regional hüquqşünas vəzifəsində də çalışmışam. Deməli, bilirsiniz ki, ölkəmizdə ciddi islahatlar gedir. Bu islahatlarda əsas məqsəd ölkənin belə deyək, rifah halını, insanların rifah halının yüksəldilməsinə xidmət etməkdir. Və bu mənada keçən ilin sonunda qəbul edilən qərar, yəni Konstitusiya Məhkəməsi tərəfindən və Konstitusiya tərəfindən təsdiqlənən qərar, yəni Milli Məclisin vaxtından əvvəl buraxılması və yeni Milli Məclisin növbədən kənar seçkilərin keçirilməsi də məhz bu dəyişikliklərlə bağlı olmuşdur. Çünki ölkə prezidenti də haqlı olaraq qeyd edildi ki, yalnız seçkilərlə ancaq seçki vaxtı görüşən deputatlar lazım deyil. Bizə lazımdır ki, cəmatın içində olan, cəmatın dərdini bilən, cəmatın səsini dinləyən şəxslər deputat olsun və ölkədə belə deyək də sabitlik necə ki davam edir, daha dönməz xarakter alsın, daha irəliyə getmiş olsun. Mən deməli deputatlığa namizəsi ilə əlaqədar platformamda ilk sırada qəbul etdiyim məsələ, qarşıya qoyduğum məsələ daha doğrusu insan amilinin yüksəldilməsidir. Belə deyək də, əgər insan amili yüksək olarsa, bütün qələbələr ondan başlayır. İnsan amili yəni bağlı təkbirdə maddi və mənəvi məsələlərdən getmir. İnsanın özünün şəxsiyyətinin deməli formalaşdırılmasına yönəlmiş. Həmçinin insanın rifahilə bağlı məsələlərin əlindən insan amili əsas olunur. Bilirsiniz, bu hər birimizin ailəmizdən başlayır, özümüzdən başlayır. Necə gənc, necə tərbiyə edirsə, necə böyüməkdə bəxş edirsə, onun da biz gələcəyi ilə hər bir mənədə maraqlanmalıyıq. Bu mənada əgər, belə deyək, dünyanın bir çox tərəqqi ölkələrində, o cümlədən Azərbaycanda da bunu etmək mümkündür. Çünki bizdə götürəndə atabaqlarımızdan da bizə qalmış yaxşı miraslar var, yaxşı adətlər, ənənələr var. Bunları da milli qanunvericiliyə uyğunlaşdırmaqla elə bir qanun layihələrinin hazırlanmasında iştirak etmiyorlar ki, o da bizim hər birimizin ailəsinə, qohumuna, əqrəbəsinə, son nəticədə isə vətənə xidmətlə nəticələnmiş olar. Əgər ehtimal göstərərsinizsə, bu sahədə də mən dönmədən çalışmağımı öz üzərinə götürək hazıram. İkincisi, ölkədə iqtisadi islahatlar gedir. Onunla bağlı iqtisadi qanunvericiliklər hazırdır. Müəyyən məsələlərin həllində iqtisadçılarla hüquqşünasların birliyi nəticəsində bu məsələdə də mən öz söhbətimi verməyə hazıram. Ən nəhayət, kənd cəmaatını yaxından maraqlandıran əsas xüsusiyyətlərdən biri də az təminətli ailələrin sosial təminat hüququnun təmin olunmasıdır. İllər dəyişdi, şəxslər dəyişdi, rəhbər dəyişdi, digər şəxslər dəyişdi. Lakin sosial təminatla bağlı olan sürdürməçiliklər, söz-söhbətlər kəsilmədi ki, kəsilmədi.
Mən hesab edirəm ki, bunun kəsilməsinin bir yolu var. Ölkədə sosial təminatdan daha çox işsizlərin qeydə alınması, işsizlərə müavinətin verilməsi barədə qanunverici layihəsi hazırlanması. Çünki hər bir şəxs fərddir. Fərd əgər işsizlə və ya ki, dövlət tərəfindən qanun qəbul olunarsa, o onun müavinəti olar, ondan üzrə kiməsə müraciət eləməyə də ehtiyac yoxdur. Yəni bu mənada deməli qanunvericilik layihəsində biz öz köhrəmizi verə bilərik və bu da ki, gələcəkdə insanların özünün gələcəyə doğru inamını artırmış olar. Sonra ən əsas məsələlərdən biri də deməli uşaq pulu məsələsidir. Keçən çağırışda dəfələrlə gündəmə gəldi, deyildi, bu və ya digər millət vəkilləri bu məsələləri həm televiziyada, həm mətbuatda işıqlandırsalar da, lakin ortaq məxrəc tapılmadı, nə də heç bir qanun layihəsi Milli Məclisin gündəminə çıxarılmadı. Hesab edirəm ki, sizin etimadınızla seçilərəmsə, mən bu məsələni də gündəmə gətirməyə, həmçinin qanunvericilik layihəsinin hazırlanmasının yaxından işləyə getməyə öz tövbəyimi verə bilərəm. Bax, bu mənada mənim dediklərim qısaca olaraq bunlardır, lakin həyat inkişafdır. Həyat görülməkdir, götürülməkdir. Gördüyündən, götürdüyündən, təcrübədən istifadə etməklə irəliyə doğru getməkdir. Nəyi demək istəyirəm? Yəni, o təkcə o tezislər deyil, o cümlədən gündəli inkişafda qarşıya çıxa biləcək, insanların bilavasitə rifana yüksəldilməsinə xidmət edə biləcək hər hansı bir məsələ çıxarsa, o məsələləri də bizi yaxından işləyə getməyə söz verir. Yəni, sonra bəziləri, mən demirəm, heç kimin adını da çəkmək niyyətində də deyirəm, hər halda cəmaatın gözü tərəzidir, cəmaat özü biləcək ki, kimə səs verir, necə səs verir. Biri deyir ki, torpaq silahı belə getdi, biri deyir, artıq belə deyək də, dövlət tərəfindən edilmiş hərəkətlər, dövlət tərəfindən deyək ki, görülmüş işləri Milli Məclisin adına yazmağın mənası yoxdur. Yəni, belə şeylərə aldanmaq lazım deyil. Ən əsas odur ki, sizin hüquqlarınızla bağlı məsələlər, belə deyək də, ön planda olsun, hüquqlarınızla bağlı məsələlərin həllində fəal iştirakımız və o cümlədən cəmiyyətin özünün də fəal iştirakının təmin edilməsidir. Səs vermə də insan hüququdur. Səs vermə də iştirak etmək də hüququdur. Görürsən ki, bəzi yerlərdə artıq belə bir inam formudur. Belədir də, flankəsi deyiblər. Bugün gəlin flankəsdən danışmayalım, özümüzdən danışmayalım. Hamının platformasını dinləyin, hər bir namizədin platformasını dinləyin. Bildiyiniz, eşitdiyiniz, inandığınız, hansı ki onun sözlərindən özünüz üçün nəyisə götürə biləcəyiniz bir şəxsə inanın və ona etibar edin. Bu mənada deyirəm ki, siz azad surətdə gəlin, öz hüquqlarınızı realizə edin, verdiyiniz səsində sahib olun. Çünki Milli Məclisə seçkilər, qanunvericilik sahəsində olan insanların seçilməsi bilavasitə cəmiyyətdə olan insanların səsi ilə məyənləşdir. Və səsinizin kim tərəfindənsə belə deyək də çalınmasına yol verilir. Mən sizdən birinci növbədə bunu xahiş edirəm. Demirəm ki, mənə səs verin. Yenə deyirəm ki, istədiyiniz şəxsə səs verin. Ancaq bir namizəd kimi mən də sizdən bir elli kimi də gözləntim. Ondan ibarətdir ki, siz mənə də səs verin. Əgər səs verəsinizsə, mən sizin etimadınızı yüksək səviyyədə doğrultmağa hazıram. Və mənim telefon nömrəm də 050-3978-3059-dur. İstər əvvəllər işlədiyim dövrdə, istər də indi də həmişə telefonum gecə gündüz açıqdır. Bir sözlə, əgər seçilərəmsə, həmişə sizin yanınızda, tək sizin yox. Yəni bu seçki dairəsində adedən bütün insanların dərdi ilə, səri ilə yaxından belə deyək ki, məşğul olmağa, öz üzərimə götürməyə mən həmişə hazıram. Ona görə deyirəm ki, bir də əsas nədir? Yəni, bu deyilən söz söhbətlərə, şayələrə inanmayın, çalışın hər biriniz məntəqəyə gəlin, məntəqədə azad surədə səs verin, heç kim sizə təsir, təzik göstərə bilməz, səsinizin də sahibi olun. Mən bu mənada sizə hər birinizə müvəffəqiyyət arzulayıram və arzu edirəm ki, siz bu seçkidə fəal olun, iştirak edirsiniz. Özünüz də bilirsiniz ki, ölkə prezidenti jurnalistlərə müsahibəsində də bildirib ki, mən istəyirəm ki, ölkədə azad, şəffaf, demokratik qaydada olan bir seçki keçirilsin. Bir vətəndaş kimi də bizim rolumuz, ictimaiyyətin rolu bu şəffaflığın, bu azad seçkinin təmin olunmasında, ədalətli seçkinin həyata keçirilməsində fəal iştirakımızdan asılıdır. Evdə oturmaqla biz nəyisə qazanmayacağız. Bilin,
Bunu hamınız bilin ki, evdə oturmaqla biz nəyə qazanmayacağını, ola bilsin ki, sizin o pasiv səslərinizdən sizə lazım olmayan adamlar, yaramayan adamlar gəlib oturacaqlar orada, yenə də 5 ilin sonunda yenə də gələcəklər ki, mənə səs verin. Mən belə hesab edirəm ki, əgər sizin ehtimalınızda mən seçilərəmsə, mən sözün həqiqi mənasında, yəni həmişə, hər bir vaxt sizin yanınızda olmağa hazıram. Diqqətinizə görə çox sağ olun. Varla. Buyurun, hə, siz, kimin də onu da deyin. Mən bayaq dedim ki, çıxışında da bildirdim. Həyat inkişafdır. Həyat inkişafdırsa, bu inkişafda da belədir. Mənim bilmədiyimi elə bir insan bilə bilər ki, və ondan da yararlanıb ölkədə nəyisə bir hansısa qanun layihəsini həyata keçirmək mümkün olar. Ona görə kimin də təklifi varsa işitməyə hazır. Məlum, sizin kimi gəlirlər burada görsünlər. Rəddəl verirlər. Ay plan şey eləyəcəm, ay plan şey eləyəcəm, bu işi görəcəm, bu işi eləyəcəm, nə problemimiz var, onu eləyəcəm. O gedən gedir. Elə bilginən ki, nə bilim, bizim bu gördüyüm cəmaatın heç nədən ehtiyac yoxdur. Şükür Allah. Bir dənə problemləri var. Bəlkə də siz seçilsəniz, o işi sizlə eləyə bilərsiniz. Ona görə ki, siz tərəfdədə olun. Qoçanlar, çarxanlı, su məsələsi. Su problemidir, su problemidir. Əkin sahəsi. Əkin sahəsi. Orada yəqin ki, orada yaşayırsınız. Mən mən görürsünüz. Bəli, mən opaqlara görürsünüz. O su oradan bura gəlir. Ən aşağı kəndir. Yox, yox, bu kişi oranı görmür. Bu kişi çarxanlı. Əkin. Yox, bilir nə demək istəyir. Yəni, o birisi xətlə gələndir. Xaş eləmizdən gəlir, dəmək? Hə, düzdür, yox, düzdür. Xaş eləmizdən gəlir. Orada qardaşım, bütün qoçma yerləri hamısı əkmir. Mən burada Bakıya gedir. Mən Bakıya gedir, hürməti Bakıya. Siz o torpağın yerəndə vətəndaşa, siz deyirsiniz ki, qardaşım, bu torpağı mən sənə verirəm, bunun 3%-ini əkərsən, ha. 3%-ini... Bu kənd çox pisvəliyyətdədir. Çox pisvəliyyətdədir, çox. Bax, bax, şükür Allah, hamının da imkanı var, hamının da donanacaqı var. Heç kim gedib orada demir ki, ay bak ki, mən ölürəm acından, mənim imkanım budur, mənə kömək ilə. O söhbət yoxdur. Bax, yox, bir aydan sonra... Bizim cəmat acından ölsün də gedib demək. Xeyr, demək, yox, demək, demək. Bax, o faktdır. 5 gündən sonra, 15-20 gündən sonra hər şey başlayacaq. Bəli, bəli. İndi sənin gözünü görür, kəndin içini getir. Mən sizlə haqlısınız, mənə baxıb dediyiniz məsələ, mənim yadıma düşür, 2016-cı ildə bu pambuçluğa geniş rüsət veriləndə, mən o müşavirəyə, Sabirabadda keçirilən müşavirəyə diqqətlə qulaq istəyir. Mən onda biraz da pensiyacıyım, özüm üçün təhlillər apardım, mənim məsələlərim. Hansı rayonu bilmirəm, dedi ki, bir belə 15 min mi, 14 min mi hektar pambuq əkmişik. Və dedi ki, bəs belələndi, təsərrüfatı bilənlər bilir. Pambuğun ilk dövründən neçə dəfə su var olmalıdır. Onu kub metrə vuran da fikirləşdi ki, nə arazın, nə külün suyu kifayət eləməyəcək bir rayonun pambuq sahəsini əkib, belə deyək, su varılmasına təmin eləşir. Bilirsiniz, yalandan ölkə başçısını allatmaq lazım deyil. Ölkə başçısı onsuz da allanan deyil. Ancaq söhbət ondan gedir ki, sən danışanda, çıxış eləyəndə, mütəbər yerdə sən çıxış edirsən, çıxışına fikir verməlisən ki, nəyi deyirsən, nəyi deyirsən. Qardaş, sən axı dediyinlə suyun bütün ehtiyacını dönürsün, ümüşdən də susuz qalmalıdır. Sabraba susuz qalmalıdır. Belə şey olmaz axı. İqtisadi təhlil aparanda da, indi biz hüquqşünas olsa da bəzən hüquq bizi deyirlər ki, sizlə iqtisadiyyat o qədər dərin bilir. Niyə biz də bu camaatın içində yaşayırıq? İndi siz deyirsiniz mənim, mən kətdə yaşayırım, mən Bakıda da yaşaya bilərdim. Onun mən elimi obamı seçdim. Dedim ki, mənim dədəm, anamın ruhu buradadırsa, qohum əqrəbəm buradadırsa, mən bunların içində olmalıyam. Yəni Bakıda yaşamaqdansa, demirəm, ora da bizim vətənimizdir, ora da bizim doğma məkanımızdır. Ancaq bizim üçün ən ildə yerimiz, doğma məkanımız anadan olduğumuz yerdir. Anadan olduğumuz yerdir. Bax, bu mənada siz deyirsiniz, bax, deyirsiniz, Nizami Gəncəvi həmişə hikmətə kimləri çağırırdı, şahları. Şahları kimin vasitəsindən hikmətə çağırırdı? Adil olmağa, ədalətli olmağa çağırırdı. Çobanları ya da ikinciyi. Düzdür mü? Yəni, bu günləri, indi bunu 12-ci əsrdə böyük Nizami demişdi. Biz də bunlardan gərək bugün də oxusaq, o Nizami Gəncəvidən, Məhəmməd Füzulidən,
digərlərindən neyse bir şey öyrənmək olar. İnanın ki olar. Və bu ölkə həqiqətən istedadlar məkanıdır. Həqiqətən belədir. Mən demirəm, hər yerdə çatışmamazlıqlar da var. Ancaq çatışmamazlıq o demək, çatışmamazlıq o demək deyil ki, olduğumuz yerdə dayanmalıyıq. O çatışmamazlığın da çıxmağın yollarını aktarmalıyıq. O yolları sizlərlə birlikdə aktarmalıyıq. Hər aqsaqqaldan bir nəsiyyət götürərsən, gözü ümumiləşdirərsən, nəyəsə irəliləşdirmək olmaz. Elə də öyrə aqsaqqaldır. Və siz dediyiniz isə, filan və bu kəndin yaralı yeri. İndi belə deyək də, biraz bilirəm ki, heyvandarınla məşğul olursunuz və heyvandarı az çox sizin dolanışınıza təminat edir. Ancaq elə yer var ki, orada heyvandarı da inkişaf edilmək. Deyək ki, orada əkincilikdir. Əkinciliyə də gərək dəstək verirsin. Dəstək vermədin, qaldı yerinizdir. Çox sağ olun diqqətinizə görə. Başqa sözə olan varsa, bir işlə verin. Mən dinlədim. Buyur, buyur. O, Sadıqov sahib, Asakallı, o sana həqiqətən də doğru sözdür. İndi sən madiyyəm, Sadıqov sahibin, gidir sözə, gidir sözə. Biz sana səs verirsin, səni seçsək. O işi həlləsən eləməsin, biz o bana... Milli Məclisin deputatı əslində, mən sizi yalanla danışıb. Yox, Milli Məclisin deputatı əlbəttə ki, sizdən o sorğunu almalıdır. Bax, o dediyiniz məsələ Milli Məclisin bilavasitə səlahiyyətində deyil.